təhsildə səslə psixoloji xidmətdə problemlər və perspektivlər mövzusunda məktəb psixologlarının ikinci Respublika konfransını bugün ikinci günüdür. Konfransda paytaxt və bölgələrdən 125 məktəb psixologu təmsil olunur. Konfransın keçirilməsində əsas məqsədimiz təhsildə səslə psixoloji xidmətlə bağlı problemlərin nədən ibarət olduğu və bunu aradan qaldırmaq üçün hansı qabaqlayıcı tədbirlərin aparılması lazım olduğunu təlimlər, workshoplarla məktəb psixoloqlarının diqqətinə çatdırmaqdır və eyni zamanda biz yeni etmələrdə böhranla bağlı psixologiyanın tədqiqat müstəri olaraq tədqiqat işi aparmışdır. O tədqiqat işi də konferansın gedişi haqqında məktəb psixoloqlarının diqqətinə çatdırıldı. Hər kəsə təşəkkür edirik. Doğrudan da dörd bir yandan, Tərtərdən, Şəkidən, Qubadan, Xaçmazdan, Cənub bölgəsindən, yəni hər yerin adını sadaladığım, sadalamadığım Azərbaycanın hər bir gözəl guşəsindən psixoloqlarla görüşdük. Böyük bir beyin fırtınası elədi. Düşünürəm, çox faydalı oldu. Həm tədqiqatımızı, həm də psixoloqlarla fikirlərimizi bir-birimizdən paylaşdı. Hər kəsə xeyirli uğurlu olsun. İnşallah ki, növbətisi 2-ci, yox 12-22-ci ənənəvi olaraq psixoloqlarla görüşümüz daim olaraq qalsın. İştirak eləyə bilməyənlər bizdən inciməsin. Bacardıqca o tutumu saxlamağa çalışdıq. İnşallah 3-cüdə növbəti qatıla bilməyənlər də qatılacaq. Çox böyük bir sevgi, məhəbbət var idi. Həqiqətən də bu güvən etimada görə təşəkkür edirik. Bizi psixoloqları görüşdürdüyünə görə Elnur müəllimə də təşəkkür edirəm. Mən də burada öz çıxışımda ən maraqlı mövzulardan biri ilə, uşaqlarda cinsi tərbiyə ilə bağlı çıxışımdan düşünürəm ki, mən də öz faydamı verə bildim bugünkü psixoloqlarla görüşə. Öncə Təhsil Nazirliyinə təşəkkür edirəm ki, şərait yaratdı və bizim bölgələrdən məktəb psixoloqlarının bir qismi bu tədbirdə iştirak edə bildi. Bu konfransdan və konfransdan irəli gələn məsələlərdən çox ümidliyəm. Düşünürəm ki, 2 gün çox məhsuldar keçdi. Bundan sonra da bizim əməkdaşlıqlarımız davam edəcək. Bugün 100 məktəb psixoloqu bizdə təlimlərə cəlb olunub. Onlar 2 ay müddətində burada təlimdədirlər. Bilmirəm, məmnunluq səviyyəsi nə qədərdir. Məmnundurlar. Doğrudan. Mən bu alqışı özümə yox, bizim komandaya olan bir alqışdır. Çox sevinirəm və yenə də deyirəm, bu məsuliyyət hamımızın məsuliyyətidir. Mənim üzərimə düşən bir görev var, sizlərin üzərinizə düşən bir görev var. Mən öz tərəfimdən deyə bilərəm ki, bundan sonra da məktəb psixoloqlarının daha üst səviyyədə olması istiqamətində mənim əlimdən nə gəlirsə çalışacağıq ki, edək. Bir daha hər birinizə uğurlar arzu edirəm.